Salam əziz həmvətənlər, axşamınız xeyir olsun, xoş gördük sizləri və yenidən görüşdük, hər kəsi salamlayıram və bildiyiniz kimi bugünlərim gözəl xəbərlər gəlməkdədir. Azərbaycan ordusu Laçının strateji əhəmiyyətli Zabux kəndinin 8 kilometrliyindədir. Zabux birbaşa Laçın dəhlizində yerləşir. Bildiyiniz kimi Şuşa istiqamətində də döyüşlər gedir. Şuşa istiqamətində gedən döyüşlər Daşaltı ətrafında gedir. Qondarma Respublikanın prezidentinin müşaviri David Babayan bildirib ki, Şuşa getsə gərək Xankəndini ermənilər tərk etsin, yəni erməni hərbi birləşmələri dağlara çəkilək, ona görə də Şuşa uğrunda sona qədər döyüşməliyik deyə David Babayan bildiribdir. Bununla bağlı bəzi video fraqmentlər qoyacağım. Yəqin ki, hər halda səhifəmiz deyirsə, sizə görmüsünüz. Bu sözləri Le Monde qəzetinə Qarabağ haqqında hazırladığı reportajda deyibdir bu David Babayan. Təkrar edirəm, deyib ki, Şuşa getsə gərək Xan kəndini tərk edək, dağlara çəkilək, partizan müharibəsi aparaq. Ona görə də bu şeyi verməməkdən ötəri sona qədər demək Şuşa ətrafında, Şuşa uğrunda döyüşməliyik. Bütün güclərini ermənilər Şuşa ətrafına yığıb və Şuşa ətrafında cəmləşdiriblər, əziz dostlar. Amma Şuşa ətrafında gedən taktika hələ ermənilər anlaya bilmir və o taktikanı anlasa da belə ona gücləri çatmaz. Bəri başdan deyim ki, belə başımızı qoyun balınca rahat yatın. Maksimum deyirəm sizə. Noyabr ayının 15-16-sı Azərbaycan ordusu Şuşada paradını keçirdəcək. Salamlayıram bütün yeni qoşulan dostları. Xahiş edirəm canlı yayımızı paylaşaq. Çünki gözəl videolarımız olacaq, gözəl xəbərlərimiz olacaq ki, şikayət etməsinlər. İlk öncə bir dəqiqə mən bəzi burada işləri görüm. Bir dəqiqə. Aha. Mən sizdən çox xahiş edirəm, paylaşın. Canlı yayımı Facebook 360 nəfər paylaşıbdır və eyni zamanda yenə də sizə irad tutacağım. Əziz dostlar, Şuşa ilə bağlı video paylaşmışam, görürsünüz, indi göstərəcəm. Bu videonu da cəmi 206 nəfər paylaşıbdır. Bu belə olmaz dostlar, yəni bu belə çıxır ki, siz yalnız çata gəlirsiniz, belə önəmli videolara, siz girin baxın o videonun altında 322 dənə şərhin 200-ü ermənidir. Ermənilər bütün bizi söyüb biyabır eləyib. Birincisi olmazsa diqqət yetirmək lazımdır da bu, oradakı kommentariyanın altındakı ermənilərlə savaşan da Azərbaycanlıdır. Dəstək verin, olsun olmazsa, paylaşmırsınız. Hər halda görmüşsünüz də, Boyza Şuşu. Sonuncu video ki paylaşmışam 1-2 saat bundan qabaq, 3 saat bundan qabaq. O video, bu videonun altında kommentariyada ermənilər bizdən çox üstünlük təşkil edir. Xahiş edirəm elə şeylərə diqqət verin. Heç olmasa girin baxın, əgər gördünüz ki bir kommentariyada Orxan qardaşım salam eləyəyim, minnətdaram sənə əziz qardaşım mənim. Əgər görürsünüz ki bir kommentariyada bir 10 dənə erməni düşübdür bir Azərbaycanın üstünə, heç olmasa onlara dəstək verin. Diqqətli olmaq lazımdır. İkinci, bu videonun özü olduqca önəmlidir. Nəyə önəmlidir? Görürsünüz ki, bizim kəşfiyyata gedən erməni qrupbası bizim diversiya qrupumuzla rastlaşırlar, qoyur, qaçırlar. Bunun özü bir vahimə yaradacaq. Bizim kadr deyil, bu ermənilərin, rusların kadrıdır, ermənilərlə bir yerdə çəkir. Bunu paylaşmaq lazımdır. Görürsən, orada erməni nə deyir, göstərəcəm, onlar detallı gələcək. Ümumiyyətlə, mənim təkrar deməyim budur ki, belə videoları paylaşın. Əgər siz belə videoları açıq deyimizə paylaşmırsınızsa, siz canlı yayımdan ötəri bura gəlirsinizsə, mənim də sizə sözüm yoxdur. Çünki ən önəmli şey odur, mən yox, o videodur. O videonu sizin hər birinizin erməni kanallarında paylaşmağınız, bütün Rusiya kanallarında paylaşmağınız elə bil ki, mənəvi cəhətdən bunlara böyük bir zərbə vurursunuz. Yəni, diqqətçil olmaq üçün bunu paylaşmamız lazımdır. Bu video
Benim bu canlı yayımdan da önemli bir materyaldır burada. O video Şuşa'daki vəziyyəti deyir. Şuşa'da vəziyyət necədir? Görmüsən erməni deyir ki, pisdir, çox pisdir vəziyyət. Başımızın üstündə dronlar, sayca bizdən çox texnikalar da burada hərəkət edir. Rus deyir, necə ki hərəkət edir, deyir, bilmirik valla. Başımızı qaldıra bilmirik. Ya, bu videonu paylaşın da, bu videonu niyə paylaşmırsınız ki? 219 nəfər bizə bunu paylaşıbdır. Belə çıxır ki, Şuşa sizə lazım deyil açıqı. Hər nəysə, indi mən diqqətinizə çatdıram, ola bilər kimisə işi var, mən bağışlayayım, məni kiməsə deyə bilmərəm, dur bu dəqiqə o videonu paylaş, burası canlı yayımdan sonra ən azından səhifəyə girərsiniz, o videoları paylaşın, sonra videoların altında təkrarçılıq olmasın, bir də sizin diqqətinizə çatdırım ki, bizim millətimizə söyüş yazanların cavabını verin, qadınlar girib söyüş, qadınlar girib orada şərh yazır, qadınlarımıza təhqiramız elə bir yalan olmasın. 200 dənə erməninin şərhini mən silmişəm. Mən girib baxıram nə qədər şərh var. Hər nəysə, hər halda diqqətinizə çatdırdım sizin. Demək, davam edək. Nələr baş verir, əziz dostlar. Demək, söylədim sizə. Ermənistan bütün qadınları orduya gedibdir. Və aranı qarışdıran Paşinyanın arvadı Anna getməyibdir. Erməni qadınları göndəriblər cəhbiyə, armiyan atpravi, svoy, jinevut, bula edəsəməyə, mobilizasiya, atpravi, vsek jenşin, armiyansk jenşin front, a Anna, jina, Paşinyan işçiyiz. Gidi ana, Bog znayın. Hal-hazırda erməni mediası bildirir ki, Xankəndində hava hücumu ilə bağlı həyəcan siqnalı verildi. Əsgəranda da həyəcan siqnalı verilibdir. Şəhər ətrafında partlayışlar eşidilir. Güllə səsləri gəlir. Şəhərə yaxın yerlərdə atışmalar var. Deyə erməni mediası bildirib. Tak. İndi Sputnik Armeniya xəbər verir ki, göstərəcəm bunların hamısı sizə. Əvvəlcə məlumat verim. Martunin ilə mən başlıqda yazmışam. Deməli, əziz dostlar, birincisi Martunin ilə bağlı briefingdə deməli, Ermənistan Müdafiə Nazirinin sözçüsü Hovanesyan briefingdə söyləyib ki, Martuninin ən əsas strateji əhəmiyyətli deməli, yüksəkliklərini əldən vermişik. Yəni itirdik, saxlaya bilmədik rəsmi. İndi qəzetlər də veribdir. Düzdür, burada başlıqda yazıb ki, güya ki cənubda bunlar bir irəliləyişə səbəb olublar. Uspex na yugi, poteri 1-2 pozisiya u Martuni, Ministerstvo obrony Armeniya predstavila situasiya v Qarabağı. Boy v boy vayni sil Azərbaycana в основном бросили подразделения размера роты батальонов, применялись авиация, артиллерия. Армия обороны Нагорно-Карабах предприняла успешные контратаки на юге, потеряла пару позиций направления Мартуни, сказал официальный представитель Минобороны Армении Арцурун Аванесян на брифинге понедельник. Бугюнлерим. Мен куяда билерем, бахарсыз. Бир дага диянам, мен бэзи шейлерде дюзелиш берим. Достлар. Bir dəqiqə. Tamam, əladır hər şey. Tak. Mən xahiş edirəm, yeni qoşulanlardan paylayın. Burada erməni çatında mənim linkimi atıblar ki, şikayət verin bunu. Siz də paylaşın, zəhmət almasan. Hər kəsdən xahiş edirəm. Bu belə.
İlk önce Ermənistan'ın Ermənilərin saytına baxaq. Sputnik Armenia Ermənilərin özünündür və bir balaca diqqət edək, baxaq görək nə verir burada. Bir, qoy baxmasınlar ki, bəzən mənə yazırlar ki, Ermənilər ki, sən dezinformasiya yayırsan, yalan məlumat yayırsan, çaşdırırsan insanları. Ona görə bir də baxırıq, vot, дорогие мои зрители, гость из Армении, не знаю, из России, из Грузии, вот то, что я информирую, все правда. Спутник Армения – это армянские СМИ. Как вы прочитаете здесь, успехи на юге, потери 1-2 позиций у Мартуни, Министерство обороны Армении представили ситуацию в Карабахе. Посмотрим, что представил армянский Министерство обороны Армении. Успехи на юге, потери 1-2 позиции у Мартуни, Министерство обороны Армении представили ситуацию в Карабахе. Вот заранее я скажу, что вот успехи на юге нету. Они врет. Почему они врет армянские стороны? Из-за этого. Потому что не то, что вот 1-2 позиции потеряно в Мартуни. Большинство позиций потеряно в Мартуни. Судьба Мартуни в ближайшие дни будет всем ясна. Az dostlar, yani bu qeyd etmək istəyirəm ki, ermənilərin görürsünüz bu saytda ki, yazıblar ki, güya cənubda onlar bir irəliləyişə səbəb olubdular. Amma Martun istiqamətində 1-2 pozisiyalarının itirilməsi baş veribdir. Mən bunu qeyd etmək istəyirəm ki, yalandır. Cənub tərəf bilirsiniz ki, Zəngilan Qubadlı Zəngilan əsas Zəngilan Qubadlıdır. Zəngilan Qubadlı tam Azərbaycan ordusunun əlindədir və bütün vəziyyətə Azərbaycan ordusu özü demək nəzarət edir. Zəngilan tərəfdə düzdür. Bu günlərin bir iki dəfə hücum cəhd etsələr də hətta Su-27 təyyarəsini vurublar. Onun vurulmasının videosu da yayılıbdır. İndi burada olsa mən göstərəcəm sizə. Və özləri də pozisiyadan kənarda düşür. Pilot Su-27'nin pilotu paraşütlə atlanır. Onu köməyə getmək istəyir erməni deməli ordusunun əsgərləri və orada qışqırırlar ki, getməyin, getməyin, vuracaqlar sizi, snayper işləyir. Hər halda bu məsələyi bitirək, sonra keçək digər məsələyə və görürsünüz ki, ofisialni yazıblar ki, deməli bu boy вооруженных сил Азербайджана, на основном бросали подразделения в размере роты батальона, применялись авиации и артиллерия. Ереван 2 ноября, Спутник. Армия обороны Нагорного Карабаха предприняла успешные контратаки на юге. Каком именно вот успешные контратаки в юге? Зачем вы врете этот армянский народу? Укажите, что вот успешные контратаки на юге, мы освободили 2-3 позиции, или же освободили город, освободили село. Вы врете. Почему врете? Потому что вы потеряли здесь очень много позиций вот, в направлении Мартуни. Поэтому эввэлнэ язырсыз ки успеха на юге, а біраз инсанлара, эрмэнлэра бу пис тэсир этмэсэн. Аха, гуя ки эвэз эвэз олу. Эсэс буну койдық кэнэрэ, нэ языр? Языр ки но потеряно пару позиций направления Мартуни, сказал официальный представитель Минобороны Арцурун Аванесян на брифинге в понедельник. При этом направлении Мартуни противник удалось взять 2-3 позиции, не 2-3 позиции, почти что полностью позиции. Очень много позиций было потеряно из армянской стороны. И не то, что 2-1 позиция. И не гелячий пура. Hal-hazırda Çartara kəndi, əziz dostlar, Azərbaycan ordusunun əlindədir. Verilən məlumata görə erməni çatlarında yazıblar ki, Çartara kəndinə Azərbaycan ordusu girdi bir yarım saat bundan öncə yazıblar. Yazıblar ki, orada dövüşənlərdəndir kimsə çata atıb ki, Çartaranı itirdik, Çartaraya girdilər artıq. Çartara Martuninin düz böyründə bir kənddir. Yəni bunun
Bura girilməsi, Azərbaycan ordusunun Çartara kəndinə girməsi elə bil ki, Martuniyaya girmək kimi bir şeydir. Bitdi. Bütün yollar nəzarətdədir, oradan heç bir şey. Martuniyada bir şey edə bilməyəcəklər. Bir 3 gün, 4 gün sapratibliyin ola bilər, amma hamısı ya təslim olacaq, ya da ki, hamısını öldürəcəklər. Да, вот при этом направление Мартуни. А я языс. Рано утром с 7 часов в других районах направления Мардакерт-Мартуни на юге были попытки наступления. Они отличались силой в сравнении с атаками предыдущих дней. Все атаки провалились в некотором направлении на юге. Военнослужащие армии обороны НКР преследовали противника, улучшили позиции. Сказала мне, Сэм, врешь, потому что в данное время на южном направлении идет никакое это самое контратака или же атака. А при этом направлении Мартуну противнику удалось взять 2-3 позиции в направлении Чартара. Сейчас, по его словам, бой продолжается. Нет, а по полученным данным уже азербайджанская армия зашли это самое село Чартара. В бой вооруженных сил Азербайджана на основном бросали подразделения в размере рот и батальонов. Применялись авиация и артиллерия. Результаты обстрела села Давидбек, Синюке погиб один человек, о том числе заявлено. Yani. Gördüğünüz gibi bazen məlumat yayanda cığallıq edirlər, deyirlər ki, dezinformasiya yayırsan və bunu göstərirəm ki, özləri də görsün ki, heç bir dezinformasiya deyil, öz verdikləri də hələ bilirsiniz ki, öz tərəflər verəndə, Ermənistan tərəfi verəndə bəzən bütün xəbərləri təkzib edirlər, indi görün orada vəziyyət necədirsə, indi biz bunu ayrıntı verəcəm mən rica edirəm yenə də dostlar, xahiş edirəm sizdən, hər kəs Facebook qruplarında paylaşsın və like versin. Baxım görüm necədir vəziyyət. Əla, superdi. Ancaq like verin. 727 nəfər zaten like verib. Like verin ki, Facebook özü də paylaşsın bunu. Kim nə qədər like versə, o qədər də onun səhifəsində və dostlarına çıxacaq bu paylaşım. Nəysə. Deməli, keçək digər məsələlərə. Sputnik'i bağladıq, keçdik. Minabaron Armeniya sapşil abdustupleniya svoya armiya. Azərbaycanski vayska vüsele çartaru. Официальный представитель Минобороны Армении Артурун Аванесян на сегодняшнем брифинге подводя итоги дня, заявил о отступлении армянской армии в направлении Ходжавенского района Мартуни. По сообщению официальных представителей азербайджанским войскам удалось занять ряд самых выгодных позиций в Мартуни и подойти к городу Чартар, сообщает Министерство обороны Азербайджанской республики. Чартар, бывший азербайджанский село, İndi mən sizə göstərəcəm çox belə bespadovnu, çox gözəl bir kənddir. Çartar, bivşi Azərbaycanski selo, bivşi Martuniskim rayonu, Nagorno-Karabaxski avtonomni oblast. Selo sastayale iz dvuh častey, Güney Çartar i Güzey Çartar, Yujni i Severni. A period Pervoy Karabaxskoy vayny sela bola okupirovana armyanskoy okupatsionnym armiyey, a yego zhiteli izgnany so svoikh istorichiskikh mest prozhivaniya. С 2014 года, в период оккупации, властей села получила статус города. Вау! Bu şəkə deməli, əziz dostlar. Deməli, bu kənd deyilmiş Azərbaycan ordusunun girdiyi. Özə mən burada görürəm elə. Çartar şəhər imiş. Город Çartar. Я первый раз слышал, что село получило статус города. Daha bunun bir şəhərinə, bizim bu şəhərə bir yenidən göz gəzdirəyə baxaq. Biz bir yerdə, əziz dostlar, çox gözəl bir şəhərdir. Bura baxın. Azərbaycan ordusunun bura girildiyi deyilir. Çartar, deməli, Martuni rayonunda, yəni Xocavənd rayonunda.
Gəlin baxaq bura. Burada kim yaşamaq istəyir? Hə, görüm çatdan neçə nəfər burada gedib yaşamaq istəyir? Görün nə qədər ev var, boş ev. Hə? Çartar. Yəqin adını dəyişərik. Bunların adını Azərbaycanın milli qəhrəmanlarına ya bu Qarabağda şəhid olanların adlarına verərik. Hər halda. Mənə deyin görüm kim burada gedib yaşamaq istəyir? Fəhrəddin Abdullayev mən. Deməli Yanus Badalov mən. Eşq olsun. Vaqif Göyçalidən səs-səda çıxmadı. Ömər Ceylan siz də əfəndim, abim, buyurun gözümüzdə yeriniz var. Biraz da orada yaşayın. Əminə xan. Ədalət Şərəfxanlı mən. Elmir Məhəmmədov mən. Qurbanov Rəhman, Nunu, Tahirə Bəşirova, bəh, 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 halal olsun, halal olsun. Elvin Məlikli, bəh, bəh, qardaş, burada evsizlərə bu qədər evlər var burada, baxın, diqqətlə. Bir dənə siz təbiətə baxın, ey. Təbiətə baxın, ey. Maşınlar, zatlar da qalıb yəqin. Yeni qoşulan dostlarım, siz də paylaşın. Paylaşın və like verin. Bəyənin. Canlı yayımı bəyənərək paylaşın ki, daha çox insanları cəlb edək. Eşq olsun sınavımıza. İnşallah mən elə hesab edirəm ki, Halil Quru Mahmud bəy, gözəl insan, Marif bəy, Kirvə gəldi. Eşq olsun, salamlayıram sizi. Halil bəy Türkiyədən qoşulub, Marif bəy Almanyadan. Dostumu salamlayıram, Marif bəyi. İnşallah qismət eləsin burada. Təkrar baxaq bura. Çartar kəndinin Azərbaycan ordusunun əlinə keçdiyi deyildi. Azərbaycan ordusunun Çartar kəndinə girdiyi bildirilir, əziz dostlar. Gözümüz aydın olsun. Və həm erməni tərəfinin, həm Azərbaycan tərəfinin verdiyi məlumata görə Çartar kəndi çox vacib bir strateji əhəmiyyətli Martuninin üzərində bir kənddir. Onu təkrar da deyim ki, по сообщению официальных представителей азербайджанского войска удалось занять самые выгодные позиции в Мартуни и подойти к городу Чартар, сообщает Минобороны Азербайджана. Итальянский Ла Республика. Вот, в Карабахе нет никаких сирийских джихадистов. Ermənistan tərəfi müəyyən dezinformasiyalar yayaraq Qarabağda demək Qarabağda deməli Qarabağda erməni Suriyalı bayaviklərin iştirakından yazır. Bu olduqca yalandır. Mənə şəkillər atıblar bəzi dostlar, indi tapsam sizin də diqqətinizə çatdıracam. Əgər ata bilərsinizsə WhatsApp-da tez atın, axtarmayım. Bilirsiniz, bu dünənlərim tutulan bir Siriyalı adından danışdırılan bir erməninin şəkili yayılıbdır. Məlum olur ki, danışdırılan Siriyalı, o lüt soyundurulub danışdırılır. Məlum olur ki, göstərirəm indi sizə bir dəqiqə. Məlum olur ki, elə onun özü demək onun özü elə Ermənistan ordusunun bəli buradadır. Ermənistan ordusunun əskəri olubdur. Gəlin göstərim, baxın əziz dostlar. Görün oxşuyur mu, oxşamır mı? Şuşanik Stepanyan, Şuşu bala bizi. Bizim Şuşu balanın demək baxın görün oxşuyur yoxsa oxşamır. Bu danışdırılan əziz dostlar görürsünüz ki Suriyalı adından bu şəkili yaymaq lazımdır.
Bu şəkillər varsa, buradan screen də eləyib götürə bilərsiniz və yaxud kimdə varsa bunu paylaşın, bir-birinizə atın WhatsApp qruplarında, Telegram qruplarında bu şəkili paylaşmaq lazımdır ki, ifşa olunsunlar. Bak görsən necə ifşa olunur. Eyni də bu, eyni adamdır. Bəli dostlar, yəni bunu da sizə deməyə borc bildim ki, yəni bunlar hamısı dezinformasiyalardır. Ermənilər son vaxtı əsas məsələ dezinformasiya üstünlük verirlər, yəni dezinformasiya yayırlar və bunu da bacarırlar. Bəzən bizim bilməyərəkdən bizim bəzi dostlarımızın sayəsində təşəkkür edirəm qardaş, aldım mən bunu gördüm, çox sağ ol, var idi özümdə də. Bəli. İndi biz bəzi Qarabağda baş verən demək hadisələrin gedişatına nəzər salaq ki, vəziyyət nədir? Söylədiyim kimi Martuni cəhbəsində vəziyyət olduqca ürəkaçandır və Azərbaycan ordusu Çartar kəndinə girdiyi bildirilir. Çartar kənd deyil, məlum olur ki, şəhər statusu alıbmış. O Çartar paylaşım status korup Qaradskoy status alıbdı. Vlastey sila paylaşıla status korudu. Ve bundan əlavə belə bir məlumat deyim ki, Azərbaycan tərəfinin verdiği məlumatda Azərbaycan Müzəffər Ordusu Cəbrayıl rayonunun Çaprant Hacı İsaqlı, Qoşabulaq, Zəngilan rayonunun Dərəd Gilətəğ, Böyük Gilətəğ, Qubatlı rayonunun İşıqlı, Muradxanlı, Milanlı kəndlərini işğaldan azad edibdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycanındır. Potom Verxovni Komissar OON obviniyayt Armeniyu. Verxovni Komissar OON po pravam çelaveka Mişel Baçalet sivodnya vırzil trivogu v sivzi с продолжающим неизбирательным атакам на населенные пункты в зоне Нагорно-Карабахского конфликта. После того, как в сентябре конфликт возобновился с ужасным последствием, которые мы сейчас наблюдаем, неоднократно звучали призывы, в том числе от меня к сторону принять все возможные шаги, чтобы избежать или же крайние меры. Свести к минимуму гибель гражданского населения и нанесение ущерб гражданской инфраструктуре. О том, что число школам, больницам сказала Бачелет. Birleşmiş Milletler Təşkilatının insan hakları üzrə nümayəndəsi xanım Bachelet Ermənistanı günahlandırıbdı. Bu da belə götürsək Azərbaycanın diplomatik sahədə uğurlu kimi qiymətləndirək deyək. Gözəl dostlar və gələk çıxaq əsas mövzuya. Biz mövzumuz Şuşa olacaq, Şuşanın ətrafında gedən döyüşlər olacaq və bayaqların bir video yaymışam, təkrar sizə deyirəm, o videonu indi göstərəcəyim, videonu mütləq və mütləq demək paylaşmaq lazımdır. Video budur, görmüsünüz. Hər halda görmüsünüz bu videonu, bunu yenidən sizin diqqətinizə gətirəcəm. Biz bu videonu bir yerdə izləyəcəyik, əziz dostlar. Deməli, bildiyiniz kimi Rusiyanın Anna bir media qrupu var. Onlar aslında əsasən Suriyada fəaliyyət göstərirlər, amma Rusiyanın А вообще какие-то исходные данные есть, что противник какое количество, где на
Əsasən, hələ buna keçməmişdən qabaq biraz məlumat verim sizə. Deməli, bu çəkilişi aparan Rusiyanın media kanallarından biridir, Anna media kanalıdır. Anna ümumiyyətlə əsasən Suriyada fəaliyyət göstəribdir. Bəşər Əsad ordusunun tərəfindən həmişə süjetlər hazırlayıbdır. Bir anti-türk xarakterli, anti-türk meyilli bir mediyadır. Yəni Azərbaycan Türkiyə əleyhinə hər zaman işləyibdir. YouTube səhifələrində və onların da videolarının baxır hansıları, məsələn, bu bizə çox lazımdır deyəcəm niyə görə. Videolarını paylaşmaq da düzgün deyil, çünki biz onları bir növ reklam etmiş olduq və öz düşmənlərimizi. Ancaq bu həqiqətən mənim diqqətimi çəkdi. Burada olacaq şeyləri deyirəm nədir. Məsələn, diqqətimi çəkdi, burada yerim Mesnist bizə lazımdır. Qoy bizim bunu yayaq və mən ona görə deyirəm ki, bunu paylaşmaq lazımdır. Həm ermənilərə çox pis təsir edir. Eyni zamanda isə bunu məsələn ola bilərsə görməyən, bəlkə də görüblər, bəlkə də görməyiblər. İndi biz düşünək ki, bunu Azərbaycan tərəfinin deyək ki, hərbi əməliyyatı aparan tərəflərdən deyək ki, bəzi rəsmilər bunu görməyibdir. Burada bunu baxmaqla bu yerin hal-hazırda har olmağını dəqiqləşdirə bilərlər. Çünki burada müəyyən yerlər var. Bizim diversiyonlu qrupa ilə rastlaşırlar və özləri də kəşfiyyatdadırlar. Kəşfiyyata girdilər. Təbii ki, bizim Azərbaycan ordusunun gəliş və çıxış gəlişinin hansı trayektoriyadan hərəkət etdiklərini təsbit etmək, mərkəzə məlumat vermək və onlara qarşı diversiya qrupları hazırlamaq və onları pusqu qurmaq, sayın saldırılar düzənləmək kimi belə bir əməliyyat aparırlar. Ona görə yerin vacibliyi burada bütün yer çılpaqlığıyla göstərilir. Əsas məsələ burada Şuşadır. Bu Şuşa ətrafıdır. Çünki Şuşanın tam yaxınlığından deyir söhbət gedir. Belə deyək, Daşaltıya çox bənzədirəm bunu. Daşaltının yanıdır bu. Gəlin öncə baxalım buna. Какая война, по-вашему, тяжелее, это или это? Война остается войной. Техника другая. А где враг? Он наверху. Вот наверху, где этот. Видели его уже с утра? Нет, еще вчера. Öz güllə səsləri atışma gəlir. Amma всё нормально, с домом не разбомбили. Ну, бомбили несколько домов. А вообще какие-то исходные данные есть, что противник, какое количество, где находится? Я знаю, что очень много. Точные цифры никто не знает пока. Какое количество, где находится? Я знаю, что очень много. Точные цифры никто не знает пока. То есть заходит их не только пехота или они с техникой? Они с техникой. А как они ее протягивают? Я не знаю. Помогают беспилотники. Офицер, двигай. Беспилотники. Офицер, двигай. Вечер, я не шкодак, кауме. Bu второй прилёт. Vurdular bir dənə daha yeri vurdular. А вдруг ты как его? Если турки только, если Турция только руки свои уберёт, мы их так уру загоним. Турция, Турция. Азербайджан, Азербайджан. А, deməli bu erməni nə deyir? Bu erməni deyir ki, əgər deyir, bir öncə baxaq, görək, bax görürsüz meşədə kamuflyajlarını elə seçiblər ki, meşədəki ağaçların rəngindədir. Və görürsünüz necə səpələnib oturublar. Əziz dostlar, bax görürsünüz. Burada da biri oturubdu. Burada biri oturubdu. Hər ağacın dibində və hər halda bilirlər ki, hansı istiqamətlərdə gələ bilərlər. İstənilən bir massivdə yaşayanlar oranın giriş çıxışlarını bilirlər. Ehtiyatlı olmaq lazımdır olduqca. Hər halda məndən də yaxşı bilirlər. Burada deyir ki, güya ki, Azərbaycanlılar
Türkiye deyir vuruşur bunların əvəzinə, yoxsa deyir Azərbaycanlıları deyir bir dəqiqənin içində deyir çıxarda bilərik. Çünki 1-ci Qarabağ müharibəsində mən sizə dedim, bunlara o qədər üz verdi ki, Azərbaycan özünü o qədər biabır elədi ki, bu bəzi satqınlar var idi, ordunu geri çəkdi. Hökumət kreslo üstündə bir-birindən dava elədilər. Satdılar bir-birini. Hakimiyyətə gəlməkdən ötəri Şuşanı satdılar, Laçını satdılar. Sonra hakimiyyətə gəlməkdən ötəri Ağdamı satdılar, Zəngilanı satdılar. Və bunlar indi bu günlərim danışdıran budur. Görün nə deyir? Deyir ki, görün bunu dilindən eşitək, sonra buna ayrıntı verəcəm. Bıyıq. Dəkuruz, dəkuruz. Azərbaycan, Azərbaycan deyir plasmas və istiranadır. Azərbaycan deyir plasmas ölkədir. Bu şəxsin oğlunu öldürüblər. Ayın 16-sında bunu öldürüblər. Da? Vaş sin pagib? Da, 20 lət. Şəxs 10. Ermənin bir oğlu ölübdü. Ayın 16-sında öldürüblər. Единственный сын был. Sevim tamamen. А сам вообще откуда? Родился в Баку. Чего как? 8 класса закончили, переехали в город Степанакерт. Yeni gələn dostlar paylaşın. Bu şəxsdir, Bakıdandır bir vuruşanı, bu Bakıdandır. Bəla ranin, polivoya, skvaznoy, polivoya raninə, skvaznoy. Oblasti pravo kalenova sustavu. Birinci Qarabağ müharibəsində iştirak edir. Они тоже на разном направлении, я тоже в этом направлении. То есть дети тоже на войне твои? Дети тоже на войне, да. Ну а что думаешь, вообще как-то примириться с ними возможно, с Азербайджаном? Они не всегда обманывают. Мешан içindən görürsüz, dostlar, cığırlarla gedirlər, bu cığırlarla ki, yəqin bunları özləri bilirlər. Их верить не надо. У них Турция есть, сила у них. Нас мало, но мы сильные. А их много. Но недалеко. Нас мало, но мы сильные. Небольшой перевал был. Выяснили, что противник за горой. Поэтому командир сейчас принял решение вот вместе с этой группой выйти на гребень этого холма и постараться заглянуть. Будут ли по нам работать? Не будут. Но вообще над нами кружит беспилотник, это уже. Demeli bu jurnalistdir, Anna'nın jurnalistidir. Demek deyir ki, biz deyir bir yerden bu dəfə demek dağın deyir döşünə tərəf gəldik. Çünki deyir bizim arxamızca da izləyirlər. Əsas deyir ki, bizi beşpilotniklər, pilotsuz uçaq aparatları izləyir. Görək deyir, indi bizi yenə vuracaqlar, ya vurmayacaqlar. Yəqin ki, bundan qabaq vurublar ki, bunlar qaçıblar. Вот вместе с этой группой выйти на гребень этого холма и постараться заглянуть. Будут ли по нам работать? Не будут. Но вообще над нами кружит беспилотник, это уже хорошо. А привет можно передать? Да. Привет, Гегине. Как дела? У меня все хорошо. И все будет хорошо? Все конечно, будет хорошо, без да. Вопросов. Без никакого вопроса. Она саранская, теперь живет в Москве. Привет. Мы обязательно пойдем. Не уйди, пойдем.
Продвигаемся вверх на хребет, где должны закрепиться ребята. Делаем часто остановки, потому что перед нами идет разведгруппа. Они смотрят, чисто ли по сектору, и только после этого мы небольшими переходами метров по 200-300 перемещаемся. Yani bunlar da diversiya qruplarıdır. Bunların qabağında kəşfiyyat qrupları var. Bunlar dağ başında Azərbaycan ordusunun diversiyon qrupunu qarşılamaqdan ötəri gedirlər. İstəyirlər ki, deyir ki, biz istəyirik dağın başında möhkəmlənək, onun üçün deyir, kəşfiyyat qrupumuz işləyir. Hər halda rus dili bilənlər bunu bilir nə deyir. Bilməyənlər üçün deyirəm. İndi deyir kəşfiyyat qrupunu gözləyirik ki, kəşfiyyat qrupu desin biz qalxaq, indi görək nə baş verir. Видимо, за горой. Судя по всему, это техника вооружённых сил Азербайджана уже там группируется. Отходим, отходим. Çəkilirik, deyir, çəkilirik. Командир, почему отходим? Niyə çəkilirik, komandir deyir. Komandir özündədir, komandir altını buradı. Komandirin sifətinə baxarım. Komandir əskərindən qabağa qaçır. Baba, baba. Отходим, отходим. Komandir əskərdən qabağa qaçır. Komandir должен ждать своего солдата, он убегает. Buna bir gülmək layiqdir, gülmək layiqdir. Не думали, что так получится, но вот на том гребне уже видно движение. Вот это явно азербайджанцы. Да? Вон группа идет. Бизимкилер едет. Ва-ва-ва-ва, бизимкилер. Вау, ва-ва, бизимкилер. Вон группа идет. Yani göre bunlar ne kadar sağlıklı. Bu an grup aydın. 5, 2, 3, 4, 5, 6, 7, 8, Allah saklasın. Hen. Hesap var mı? Çok maraqlıdır. Yaz, dostlar, buna bakın, fikir verin. Burada bunlar demeli ot yandırıblar. Bak, buradan gedənlər başını sallayıp gelir. Bir dana sağa bakan olsa görür burada tüstünü görür. Herhalde özü tüstünün istiqaməti bunlar tərəfədir. Nujeli bunlar burada bir dana tüstünün iyisindən hiss etmədi ki dağlıq yerdə. Daha dağlıq yerdə hava təmizdir. Bir dana burnu böyle çəkəndə burnuma yanıq iyisi gəlir. Özü nəyin yanıqıdır? Burada meşə yarpağının, otun falan aromatikdir. Hemen bilir. Bir dana çəkən gün burada görə bilərdilər bunu. Вон группа идет. Эрмен дал олды. Эн сөзүн эле деп жүрөйдер. Андрей, какие новости? Как какие новости? Өлдү бу. А конкретнее? То есть, грубо говоря, мы сейчас вышли и определили их местоположение. И дальше? И дальше сейчас не будет больно. Ну, не идет. Потом мы определимся. А, больше. А вот это зиллер. Атышма гидр хардаса. Özel sniperle iki. Встретились с диверсионной группой. И как? Ну как-то трое наши с вами народ. 3 нафер, bunlardan 3 нафер diye öldürüp bizimkilerden de 3 нафер öldürüpler. Yeah.
холодит немножко. Пиздец. Ну, да. Жарко будет здесь, да? Здесь всегда грустно. А, это всегда их херачили так по нам, да? Да нет. Bəli, gördünüz bir möhtəşəm bir görüntüdür, amma bizim özümüzə də çox maraqlıdır bu yerləri. Bunlar nə cür hərəkət edir? Bunların hərəkəti ona görə deyirəm, önəmli olan budur ki, yaymaq lazımdır onu. Görsünlər, təhlil etsinlər ki, neçə nəfərlə hərəkət edirlər, nə cür hərəkət edirlər, geyimləri, silahları, filanı, fesmanı. Bu döyüşdə önəmlidir. Snayperlər var, görürsünüz ki, əksəriyyətinin belində snayper vintovkası var, granatomyotları var, avtomatlarlandır. Bəli. Asla qaçan namərddir, Jali xanım yazır. Amma onu göstərməyə özümə borç bildim, təkrar paylaşmışdım da, amma mütləq o dediyim kimi önəmli önəmli videoları hər birimiz paylaşın və gün ərzində vaxtınız olanda hər dəfə girin bu kanala, baxın görün yeni nə paylaşımlar var. O paylaşımları siz qruplarda paylaşım edə bilərsiniz. Aray Kartunyanla bağlı biraz danışmaq istəyirəm, əziz dostlar. Aray Kartunyan, bilirsiniz ki, Aray Kartunyanın korteji vurulubdur, indi ona gələcək. Və bununla bağlı böyük bir mübahisə yarandı. Bugün bütün gün ermənilər mənə yazıb ki, sən dezinformasiya yaydın, bəs deyirsən ki, bu vurulan Aray Kartunyanın kortejidir. Aray Kartunyan, deməli, burada indi nə cür sağ çıxıbdı, burada olubmu bu göstərəcəm indi sizə. Kadrlarda sizlə bərabər təkrar bölüşmək istəyirəm. Gəlin baxaq. Yəni ermənilərin özü də bunu təsdiq edir ki, bu Arayıqın kortejidir. Amma necə olub Arayıq vurulmayıbdır, burada sağ qalıb. Yəni bu sağ qalması haqqında tam dəqiq məlumat yoxdur, əziz dostlar. Baxın, bu Arayıqın görürsünüz. Deməli kortejin biridir. Bunun ikinci kortejdə olduğu deyilir. Həmişə bir axırana qabaqda gedir. Bu Arayıqdır. Gördüyünüz kimi Arayıq indi vurulacaq. Bu vuruldu. Vuruldu. Və bu arxada qayıtdı. İndi ola bilsin ki qaçdılar bunlar, görürsən, qaçdı. Ola bilər ki, Arayıq burada olsun. Və oradan düşənlər də gəlir buradan, girirlər buradakı kazarmaya. Kazarma da vurulacaqdır. Bu bir evdir, hər halda. Görürsünüz, digər tərəfdə maşınların birini gətirdilər, bura gizlətdilər. Digər maşın, biri buradaydı, biri buradaydı. Bunu da gətirdilər, bura qoydular. Ağaçlıqdır, görürsünüz bura. Bax, vurdular. Bütün yerləri vurdular. Təkrar baxalım buna. Görürsünüz, üstündən heç bir dəqiqə keçmir. Bax, qaçırlar buradan. Amma bütün yerlər vurulacaq bu dəqiqə. Bura baxın. Və əlavə yenə də qaçan maşınlar vurulacaqdır indi. Ha, bu qaçır. Burada görürsünüz adamı ağacın altındadır. Hə, bu getdi. İndi bunu izləyəcəklər.
Vurulacak bu yolda. Şu. Gördünüz bu. Şimdi ikinci Uaz'dı. Bu da vurulacak. Вот направление с Ханкенде Степана Керт. Все. Gitti. Bir de buradan gelirdi maşının. Bunu Allah'a verdi. Ha burada sağ kalan var görünüyor. Ya o maşından gelen idi şu an. Ya, kimse görsüz yanıptı. Buna bak. Kimse yanır yerde. Fikir verdiniz buna. Burada kimse yanır. Baba bakın. Bura bakın. Bu adam da yanan. Bu bayağı şey adamdı. Bu yanıftı buraya görürsünüz. Şimdi arayık nece sağ çıkıptı Allah bilir. Arayık sağ çıkıptı gedib İcevan'a. İcevan'da deməli 60 yaşında kişileri orduya yazdırıb. Orduda deyib ki Qarabağda biz elə bir iş görmüşük ki, əziz ermənilər, misli yoxdur. Deməli, güya ki, əsgəranın kəndinə Türk spesnazı hücum eləyibmiş, 22 dənə spesnaz olub. Arayık Artunyan danışır, bugün briefingdə. İndi qoyaram, baxarsınız. Deyir, bəs əsgəranın deyir, filan kəndinə deyir, Türk spesnazı hücum eləmişdi, 22 nəfər idi. 20-sini öldürdü, ikisi qaçdı. Orada da Jurnalistin biri sual verir ki, jurnalist deyil, hərbiçidir. Deyir ki, bəs o meyitləri görə bilərik. Təbii ki, 22 nəfər hücum eləyibsə, 20-sini öldürmüsənsə, ikisi də qaçıbsa, o meyitlər sənin yanındadır da. Həmən dedi ki, vaxtım yoxdur, deyir, o suala cavab verməyə. Sonra deyir, deyəcək sizə detallı. Mindi getdi indi harasa. Özlərini biabır eləyiblər. Həqiqətən elə bir şey olmuyubdur. Yəni, heç Azərbaycan əskəri orada, nə Azərbaycan əskəri, nə Azərbaycan spesnazı o kətdə bir nəfər də olsun Azərbaycan əskərinin burnu qanamayıb. Yalan danışır. Türkiyənin spesnazı, Türkiyənin SAT komandosları 22 dənəsinin heç belə bir batalyonla, bir polkla belə Bilengini eğmek olmaz. Görüm, bana yeni bir video atıblar. Axırı 23:30 ilə gələn nömrə. Sən bu PKK-nın videosunu atımsan, ağlıma da gələni burada yazsan ki, qardaş, mən deyəsən başa düşmədi. Bir bax gör nə video atırsan. Belə mənə bağışla məni gic-gic şeylər göndərməyin. Götürüb PKK-nın videosunu sən burada reklam edirsən, özü də deyirsən, bilmirsən nəyə göndərirsən mənə. Əgər sən bilmirsənsə orada nə danışılır? Mən sənin üçün nəyəm? Sənin üçün video araşdırıb sənə izah verənəm. Ağlıma gələni bura göndərirsən. Так. Sionik kendi diyen baka göre bir de Yaxşı video gəlibdi, bir yerdə izləyək. Amma çox qısa bir... Askolka, askolka!
Üç atalım. Asколько? Sünik Şuşaya 6 kilometre olan bir kentdir. Ermənilər çok kısa videoda vermek de hiç uygun gelmiyor ama Ermənilər kendi terk edir Sünik'i. Bəli. Bəzən dostlarımız və həm vətənlərimiz düşmən videolarını atırlar, düşmən videolarını reklam edirlər, onda mənə atırlar. Ya bilərəkdən atırlar, ya bilməyərəkdən atırlar. Bəzən mən İzləyirəm o adamları, atan adamları, bəziləri var ki, bilərəkdən atır və qəsdən dezinformasiya yayırlar, Azərbaycanı istəməyən adamlardır. Bəziləri bilməməsizlikdən atır, diqqətli olmaq lazımdır. Hər videonu girib nəyə? Da, nas bunu qabı, niyə burazın olmaq? Они не знают, что за видео, просто поделиться, потом sonra məlum olur ki, bu video bizim əleyhimizə işləyən bir videodur. Qardaş, Azərbaycan əleyhinə işləyən videonu sən niyə yayırsan ki? Hər halda nəsə. Xatirə Babayeva yazıbdı, yazıb ki, başdan da heç olmasa koftasını dəyişsinlər, bir koftada qalıb, kimdədir? Arayıqı mı deyirsiniz? Elə, mən onu düz müharibə başlayandan o koftada görmüşəm. Ya yumursa onu vay halına. Görün indi ondan nə iyi gəlir. Çölün düzündə nə ilə yuyacaq ki onu? Mənim internetimdə bir problem yaşanır, əziz dostlar, bir dəqiqə səbir edin. Düzəlməlidir. Tamam, düzəldi. Aydındır. Görək, nədir ifşa edək? Adına Klasnikdən bir dostlardan biri bir video göndərib. Hə, əziz dostlar, mən neçə vaxtı mənim yadımdadır. Sizə bir dənə də səhifə deyəcəm, bu səhifəni mütləq şikayət etmək lazımdır. Gəlin, bu səhifə ki var, baba, bu görürsünüz, bu səhifə ermənilərin səhifəsidir, Azərbaycan adını açıblar.
gənc bozqurtlar var, şəkilinə baxın. Bu 3 nöqtəyə basaraq burada şikayət yeri var, görəcəksiniz. Bax burada 3 nöqtə var. Üstündən basırsınız şikayət. İndi mən bunu da göstərəcəm sizə. Demək, buna şikayət vermək lazımdır. 1543 demək bəyənəni var. Bax bu şəkili görürsüz, bir də bu yazını. Başı çıxanlar, əgər şikayət verməkdən başı çıxanlar aramsız ən azı gündə bir 200, 300, 400, bu burada gör nə qədər adamıq. Şikayət vermək lazımdır ki, bu səhifə bağlansın, Azərbaycan əleyhinə bu səhifə təbliğat aparır, dezinformasiya yayır və yenə deyirəm, çox təəssüf ki, burada yenə də bizim başı çıxmayan o savadsız kütləmiz ki var, gəlir buradan videolar götürür, paylaşırlar, hələ buradan götürür, mənə də atırlar ki, Fuad müəllim bağ belədir, bostan belədir. Da bilmir ki, onu idarə edən ermənilərdir. Qardaş, o Paşinyanın Arayıkın üstünə, Arayıkın qəbri üstünə gül qoyması montajdır. Montaj. Kim ki paylaşır ki Arayıkın güya ki Arayık ölübdür Paşinyan, o montajdır, onu paylaşıb özümüzü niyə güldürürük ki? Ona baxan adam görür ki montajdır da. Dostlar yazır ki montajdır, montaj deyil. Mən deyirəm ki montajdır, montaj olunur. Diqqətlə baxın, real şəkil deyil. Bak görək dostlardan nə göndəriblər. Dostlar, köhnə videolarda atdığımız. Məsələn, mənim bu günlərim networkümdə problem yaranır. İnternetdə problem var. Və bəzi şeyləri burada açıb göstərə bilmirəm. Tamam, o zaman bağladım. Yorumlara baxacağım sonra. Erevan uşaq uşaq əlində qalıb. Arayıq paşıq. Nədir yenə qırırsınız bir-birinizi burada? Görək. Fuad Arayıqın üçünə nə vaxt da düşür? Arayıq çıxdı bu günlərim. Banladı. Arayıq ölməyib. Arayıq sağdır, sağ. Sağ.
Розвальна Мурадова, Розаліна Мурадова, Шуша серця наша ждем. Гюнай Керимова, Армянин, Черт. Зулефа Талиева, Хачатур Араратович, он призрак, у него нет адреса. Fuat Bey'dir, şimalda niye lenk gelir? Ben şıklarda şimal birincisi yollar minadır. Biz görürsünüz ne terdiyle hareket etmek asandısa git vuruş da sende. Eğer asandısa da git könüllü yazıl, git bir gün cəhbənin bir dadını al görəcəksən nədir. Azərbaycan ordusu görsən meşə ilə gedir, meşənin içində. Görsən necə gördülər. Əgər sayca çox olsalar, indi orada 20-25 dedi ki, Azərbaycan orada hardasa 25 nəfər də dedi, qabaqda gedir. Hər halda dedi, bunların dedi, arxada gələn dəstələri də var. Elə dedi, ona görə snayper vurmaq istəyirdi, orada erməni dilində dedi ki, nifs qomşulu çatasan, bilməsinlər. Olsa snayper hazırlamışdı, kimsə vursun. Videoya baxarsınız, məndən sonra girin təzdən baxın, mənim kanalımda vardı, girib baxarsınız. Bir baxın da görün nədən gedir söhbət. Hə. Azərbaycan ordusu gedir, dağın başından gedir bir istiqamətə, bir planı var, gedir o tərəfə. Deyək ki 20 nəfərdir. Birdən bunlar olardı 100 nəfər. Birisən də nə tərəf pusquya sallar onda dəstəni. Sağdan, soldan, qabaqdan, arxadan gedirlər, istiqamətini müəyyənləşdirirlər ki, artıq hansı istiqamətə gedir. Çünki hamısı Qarabağlıdır, hamısı tanıyır o yeri. Sən deyirsən ki, şimalda niyə getmirlər? Şimalda niyə getmirlər ki, Şuşaya 5 kilometr qalıb da. Şuşaya 5 kilometr sənin üçün bir düz yol deyil ki, dağlıq yerdir. Dağlıq yerdə 5 kilometr, 5 kilometr piyada o yerdə hələ özdə, Şuşa kimi yerdə. 5-6 kilometr yeri sən gedə bilərsən 45 dəqiqə, 50 dəqiqəyə. Maniyəsiz. Ya da daha çox, 2 saatdan. Bəs döyüş var axı. Onun getdiyi yolu minalayıblar, onun getdiyi yer demək müdafiə şey var, hər şey var. Bir də ordu girdi şəhərə. Şəhərin içində nə bilir ki, evlər minalanıb yoxsa yox. Zamedlen deyisi qoyurlar partlı yer. Bəs hamısı insan həyatına başa gələn işlərdir bunlar. Püfləyə-püfləyə içir. Bəs ordu gəlibdir, ordu bir dənə səhv hərəkətindən bir 10 nəfər, 15 nəfər deyirsən vurulsun. Ermənilərin adı görmüşsən səngərində 50 dənə ermən əskərdir. Bir dənə bespilotnik gəlir, bir dənə vurur, 50 dənə əskər getdi. Eşq olsun qardaşımıza, deməli, bərkimə şey yazan qardaş sən tuta bilmədim, elə bərkiməmi gördüm. O bərkimə deyən söhbət əladır, hə, bizdədir. Paşdüşdü bizdədir də. Dünənləri mən kadr göstərdim. Şuşanın içində görürsünüz Varganzo kamera ilə çəkirdi Varganzo. Və atışmağı görürdünüz də. Atışma harda gedir? Germəni öz-özünə atırdı. Bir tərəfdən artapstrel vururdu, bir tərəfdən minamyotun düşürdü. Bum! Bir tərəfdən avtomatlar, o kirədə avtomatlar həm buradan, həm o tərəfdən. Bəs o vuruşan kimidir ki, uzaydan zatdan gəlir. Azərbaycan ordusunun əskəri də Şuşa bir vaxtı yox, bir 2 ay bundan qabaq, 2 ay bundan qabaq, hələ müharibə olmayanda. Şuşa deyəndə əl çatmaz idi. İndi bu günlərim Azərbaycan ordusu Şuşanın düz içindədir. Ay kişi, təsəvvür edirsən, bunu nətər geçsin ki, müharibənin başlanması 1 ay, keçən ayın 27-sində başlayıb, bugün dayının ikisidir, deməli. 3 gün, 5 gün buradan 36 gündür. 36 gündə bəs eləmir sənə. Deməli, Nicat Elşad Anna YouTube kanalında Anna var. Anna yazın 2 dənə. Anna. Əsasən Suriyadan verir bunlar. Suriyadakı Varganzo kimi bir kanaldır. Rusiyanın kanalıdır. Bizi sevməyən kanaldır. Yəni
Demek onlar ümumiyyətlə əsasən girib baxsanız kanallarında Suriyadakı Rusiya ordusunun uğurlarından, Bəşər Əsəd ordusunun uğurlarından verirlər. İndi bu gəlib çıxıblar təbii ki Ermənistan Qarabağa ermənilərlə bir yerdədirlər. İndi sujet çəkiblər. Bunların tək ilk sujeti deyil, pastayan ermənilərin girib baxsanız görərsiniz. Kanallarda həmişə ermənilərə dəstək verən bir kanaldır. Amma, iki dənəni, anını, a. YouTube-da yazsanız görərsiniz. Hər halda bizim burada özümüzə götürəcək bu videoda çox şey var. Onu ona görə paylaşmışım. Yer, nə cür taktika seçdilər, necə gördülər, nə etmək istəyirdilər, hara qaçırdılar, hara gedirdilər. Anna News, bəli, Rəşad Ağayev yazdı, Anna News. Sən də sağ ol, qardaşım. Semyon Pekov rəskazal, что авиация Азербайджана ушушу. Anna News, bəli. Beno Avenesiyan sən isti... Hə, söhür-söhürsən, mən elə biləm ki... Günər Şəmzəyevə Axonun mamasının qranı... Namik Arif söz yazır ki, Namik Arif da sən bu diş streçatsa patum uznayır. Zülfiya Suzi'ni Suzi 100% živ da on Amerika novosti te smatrira on mörd. Dostlar bizimkilər də verdi, haqqını az da verdi video, bir neçə saytlarımız da verdi. O indi yenə deyirəm ki, bilmirəm ki, o bugün çəkilibdir, köhnə videodur, hər nəsə. Bir videosu çıxdı, indi görək, daha ki, bir dənə videosu çıxdı, demək sağ salamatdır. Amin Mus пишет, что у меня вопрос к армянам. Вы все обозначенные. Sevdət Alıbaba, bir-birinizi söylediniz, necə düzəlir, qoy, nə qədər istəyirlər, söylesinlər, siz dua edin. Səni qulağın deyəsən, ağırlıq edirsən. Kim yazıbın? Xaçatür Araratovic, это не роддом, там здание пустое, а где роженницы тогда? Aha, mən niyə görə bilmirəm o... Yox qardaş, Miloşoviç yazır ki, yeni seçilmiş Amerikanın prezidenti bayırmaq edə bilər. Bayırmaq bizə nə cür edə bilər? Onlara, məsələn, kömək, dəstək verə bilərlər. Bu, Azərbaycanın daxili işidir. Bunu daxili Zülfiyyə Arifxan Fuad Qazalşiv. Amerikanın torpağı deyil, Azərbaycanın daxili işidir. Azərbaycanın daxili işinə nə cür qarışa bilər? Nə deyəcək? Mənim daxil işimdir. BMT-nin 902-ci düzəlişi var. Ermənistanın bağlı çıxartdığı bir qərar var ki, 1992-ci ildən üzü bu yana zəbd etdiyi torpaqlardan dərhal çəkilməlidir. Azərbaycan ərazi bütövlüyü, suverenliyi bərpa olunmalıdır. Əgər Amerika deyəcək ki, əl saxla, niyə saxlayın ki? Saxlayıram, problem yoxdur, Paşinyan mən deyən eləsin. Paşinyan deyir ki, Qarabağ Artsaxdır. Paşinyan deyir. Paşinyan deyir ki, Azərbaycanla da heç bir premyeriya, heç bir danışığa getmirəm. Amerikan prezident nə deyəcək? Deyəcək, Paşinyan düz deyir. Dünya birliyi var, qanun var, qayda belə şey olmaz. Deməz. Amerikada yeni prezident seçildi ki, heç mənim başım qarışıbdır. Seçkilər qutarıb, yoxsa hələ olacaqdır. Trump seçilir, yoxsa yox. Amerikada da başları qarışıqdır yazıb. Qabil Məmmədova kimin dopusu?
Qabil Məmmədovla kimin əlaqəsi varsa Qabil Məmmədova deyin ki, Fuad ağa efirdədir, zəng vursan cavab verə bilmir. Kimin əgər telefonu varsa, onda WhatsApp-ı varsa ona xahiş edirəm desin, mənə zəng vurdu, cavab verə bilmədi. Arzu Əliyev yazdı ki, hələ olmayıb, tamam. 3 noyabrda, hələ. Dəsik bu, nisluşunuz, Alaboğan yazır. Sabah. Ha, sabah onda, 3 noyabr. O zaman kimin seçilmə şansı daha çoxdur? Trump'ın seçilmə şansı var. İkinci dəfə. Будет выбран президент завтра. Erdoğan, Ali Bey başkanları, Azərbaycan bir gənc çox kötülü. Azərbaycanlı qabil hansı rayonlandır, kimdir bilən var mı? Tovuz. Sərhət rayonu. Ermənistanla sərhət, həm sərhət. Cəmi Ulduz, Ulusalım Yazıqiyev, Salam Fad Bey. Biz şükür edirik ki, siz amma Qabil Bey'in kanalı vurulur. Emin Talşinski 50-50 yazdı. Emin Talşinski yazdı ki, 50-50'yədir. Biden'dəndir də, Biden'dən gedirlər bunlar. Trump 34-34 paka. Tramvay uduzar. Trampilin. Qabil bəyin YouTube'u bağlanıb. Niyə? Mən xahiş edirəm əgər... Marif bəy, bütün mənim cihazlarım sönübdür. Açıq deyim ki... İnternetimdə sorun var. Mən bu telefon interneti... Bu dəqiqə mən... 4G, 5G ilə qoşulmuşam. Modemi restart vermək lazımdır. Ona görə bütün cihazlarım söndü. Açıq idi hər şey. Notebookum, kompüterlərim, başqa cihazlarım açıq idi. Onun üzrədən bir dənə burada qalmışam mən də. Orxan İbrahimov. Gəlin bu Trump'ı bura qatmayalım. Malı mala qatmayalım. Opşum. Dağlı Qarabağla bağlı danışalım. Mövzumuzu Dağlı Qarabağ həsr edək. Ən əziz dostlar, səhər günorta efirində mən dedim, ümumiyyətlə çalışın ordu ilə bağlı göndərilən videoları yaymayın. Çünki indiki döyüşlər, Qarabağda gedən döyüşlər məndən sizə deməkdir, amma İxtiyar sahibi sizsiz də. Ərk eləyib, əsəbləşib də deyirəm sizə ki, etməyin. Mən demirəm, buradakılar edir. Sadəcə, onu edən də bizim millətimizdir. Ərk edib deyirəm, amma da mən məcburam bunu sizə deyəm ki, Şuşa, bundan sonraki gedəcək döyüşlər Füzulidəki döyüşdən fərqlidir, Zəngilandakı döyüşdən fərqlidir. Nə bilim, digər döyüşlərdən fərqlidir. Hadrutdakı döyüşlərdən fərqlidir. Burada əsas meşəlik gördünüz də bir Şuşadan bir balaca fragment paylaşdım. Hələ döyüş nə deyil idi. Yəni, döyüş harda gedir meşənin içində. Bespilotnik də taxmır ki, bu tərəfdə duran ermənidirmi, yoxsa bu tərəfdə duran azərbaycanlıdırmı? Elə bir yerdən video paylaşmaq bizim ordunu tuzağa salmaq deməkdir. Qətiyyən etməyin. Hətta görsəniz ki, dostlarınızdan biri paylaşır, təkidlə girin 10 nəfər, 15 nəfər, 20 nəfər, 30 nəfər həmin adama yazın ki, təcili sildirin. İmkan verməyin. Bir-birimizlə belə işləyək. Hətta mən bugün özüm bilmədən video atmışlar, daha doğrusu dünənlərim. Onun içərisində bir aşırı bir hərəkətlər var idi. Sadəcə diqqətimdən qaçdı. O da axıra yaxın idi. Mən onu qoymuşdum YouTube-a. Bir nəfər mənim izləyicim götürdü mənə zəhv oldu. Ək mənada yazdı, özü yazmışdı Fatih bəy. Burada belə bir şey var. Xahiş edirəm onu siləsiz heç. Qardaşın xahişini qoymadın.
WhatsApp'dan kənara çıxsın. Həmən götürdüm, onu sildim. Belə olmalıdır da. Gördüm ki, adam düz deyir. O videonun zərəri var idi. Skoro vidim Baku Tolka, ždeti Nareyan, priyezhay. Если захочешь, приезжай. А как вы будете в Баку? С чем? С машиной? С белым флагом? Будете попросить убежище, что ли, как беженцы? Abdülali Əliyev qardaş, təəssüf ki, nə qədər deyirsən, inansan Abdülali. Dəy, hər gün deyirəm, özünü Allah şahidsən. Xeyir olmur, yenə həmən adam mənə yenə göndərir. Adam mənə göndərir, özüm çıxıram, telefonla danışıram, deyirəm, ay, quzu kəsim sənə, qardaşım, bunu etmə. Üstündən bir 15-20 dəqiqə sonra baxıram ki, girib yoxluyuram, baxıram ki, paylaşır. Yanır, ey adam. Rəsul Məmmədov yazıb ki, Fatih kəndim alınıb, təbrik edirəm, gözün aydın olsun. Hansı kənddir? Yaz bir baxım. Yoxsa bayaq mən dediyim kənddir, o Martuninin. Xocabəndin. Sülfə Arif xan, Fatih Yerazdır, bəli. Məryəm Nəsirov, Fatih bəy, inşallah müharibə qutarsın, sizi gözləyəcək Azərbaycanda. Biraz çətin məsələdir, çünki Qarabağ məsələsindən sonra gərək içimizdəki erməniləri çıxardaq. Yəni, Rövnə Qabdullayev kimi bir namusları var. Azərbaycan iqtidarının böyük əksəriyyəti Qarabağdakı ermənilərdən pisdir, inanın. O məmurlara baxanda Qarabağ ermənilərinə şükür eləmək olar. Düşmən bilirsən, düşmən də yedib vuruşursan. Rövnə Qabdullayev sən bilə bilmirsən ki, düşməndir, yoxsa bir namusdur. Azərbaycan xalqının, həm devlətin, həm xalqın. Bugünkü pula ehtiyacı var. 3,8 milyard yalnız Beynəlxalq Bankın prezidentinin arvadı Zamirə çıxardı. Adam bitkinisini 18 min alıb. 18 minə bitkini alıb. Azərbaycandakı binamız hüquq mühafizə orqanları isə bütün günü bazarlardan haqq yığır. Prokuratura bu günləri bu adamın sanksiyasını verməlidir və Londona sənət göndərməlidir ki, adam mənim ölkəmdən 3 milyard pul oğurub aparıb. Bu pulun deklarasiyasını verir. Bu adama mən axtarış vermişəm. Bu adam Azərbaycana ekstradisiya elə. Bundan bağlı qrupa göndər. Yaxşı yazıb burada dostlardan biri deyir ki, Fuad Rövnək yoxu ördəy Abdullayev. Bəli. Rövnək Abdullayev Türk düşmanıdır. Türkiyə devlətini arxadan vuran bir binamusdur. Altdan-altdan Fətoya işləyir, ermənilərə işləyir, Rövnək Abdullayev. Bütün xalq olaraq Rövnək Abdullayevi rədd etməliyik. Rövnək Abdullayev kimi binamız Azərbaycanda heç bir xeyri, xalqa, nə dövlətə, nə xalqa heç bir xeyri yoxdur. Dövlət neft şirkətinin başında o adam neft sənayesindən anlayışı yoxdur. Bir, ikincisi, bu adam yaxşı xişnikdir, dağıdan, oğru. Oğrunun yeri türmədə ki, qandalı vur qoruna geçsin. Heç ona paşa da yoxdur. O adam hətta işdən çıxarsa belə bu aram-aram izlənilməlidir, bunu burnundan gətirilməlidir, xaricdə, harada olsa, ona imkan vermək lazım deyil. Çünki Azərbaycan xalqına çox böyük bir zərər vurur bu. Milyardlarla özü də pul yeyib, mənə yazıb göndəriblər, mən sadəcə efir onun vaxtı deyilik. Məlum olur ki, bunun bütün mavinləri 300 min manat aylıq paket alırlar. Heç kim inana bilməz, mənə sənət var. Deməli, Dövlət Neft Şirkətinin prezident, Dövlət Neft Şirkətinin vitse-prezidenti iqtisadiyyat məsələləri üzrə Süleyman Qasımov, Rövnə Qabulayevində kirvədir. 300 min paketidir. 300 min pul alır ayı. Maaş deyil, prezidentin o qədər maaşı yoxdur. 300 min. 300 min paket alır ayda. Görün, aya nə qədər edir. İlə 3 milyon 600 min. Bütün mavinlər ilə paket.
ki paket veririk sən heç bir şeyə, nə rüşvət al, nə bir şey al, sokarı biz dağıdacaq, talayacaq, özümüz binərik. Tək rövnək deyil, keçək gömrük komitəsinə, keçək vergilər nazirliyinə, keçək daxilişlər nazirliyinə. Polisin maaşını hara qaldırırsan qaldır, yenə də cibə nəşə atır, rüşvət alır. Bakı Şəhər Baş Polis İdarəsinin rəisi Turxan və bir də Daxilişlər Nazirinin Baş Cinayət Axtarış İdarəsinin rəisi Arzu. Gözünüz adlarla deyirəm. Əlimdə sənəd var. Axtarışda olan adamdan pul alırlar hər ay. Adam beynəlxalq axtarışdadır. Beynəlxalq axtarışda olan adamla əlaqədədirlər və hər ay pulludur, pul alır. Rüşvət alır, adamı tutmur. Qandallanmalıdır prokuratura. Birbaşa sanksiyasını alıb içəri qoymalıdır rəisləri. Arzu Daşdəmirov. Baş cinayət axtarış idarəsinin rəisi Daxilişlər Nazirinin. Cinayətkar də öz köpəy oldu. Bakı Şəhər Baş Polis İdarəsinin cinayət axtarış idarəsinin rəisi Turxan. Cinayətkar da binamız köpəy oldu. Onu polisdə yox, onu türmədə yatırmaq lazımdır. O, belə tip adamlar rədd olandan sonra Azərbaycana qayıtmaq olar. Yoxsa, və indi Qarabağ məsələsi bitəndən sonra çalışmalıyıq xalq olaraq Dağlıq Qarabağda belə tip adamların yerləşməsinə imkan verməyək ki, orada sabahların rüşvətlə başqa işlər görsünlər, rüşvətlə başqa millətləri gətirib yerləşdirsinlər, rüşvətlə bizə düşmən olan millətin nümayəndəsini pul alsın, gətsin, Azərbaycanın adına yazdırsın. O qədər belə işlər görürlər. Azərbaycanda pasportçı olurlar. İnşallah sizdən bir yerdə görəcək bunları. Takışdı. Darıxmayaq. Qızar Qulyev yazır ki, bir abici, əlbət ki, bir abicilikdir. Sənət göndəriblər mənə Sokarla bağlı. 300 min Sokarın vitse prezidentləri paket alır. Bilmir bunu ölkənin başında duranlar ki, Süleyman Qasımovdur, ondan sonra Vaqif Əliyevdir, Sokarın investisiya dərəsinin rəisi. 300 min paket alır bunlar. Haradan da 300 min? O hansı puldur ki, o 300 min ona verilir? Kim verir o 300 mini? Ətəzdən erməni pasport satıb yerləşdirənlər ki, Qarabağda elədir də. Sən ona görə görmürsən, qardaş, sən qardaşın, mənim qardaşım, sən həmin oğlu, dayın oğlu, evladın, yezinən, kürəkən gedir, şəhid olur. Nə daxil var, ola bilər, sənin evindən şəhid yoxdur, sənin qonşundan var. Bəs bu torpaq elə belə alınmır ki, sabahların Daxilişlər Nazirinin deyək ki, Füzuli şöbəsi açılacaq. Hadrut şöbəsi açılacaq, Şuşa şöbəsi açılacaq. Bir namusun birini pul alsın, Daxilişlər Naziri, mavinləri 100 min, 200 min, 500 min, 600 min rüşvət alsın ki, get sənə rəis təyin edirəm, gəlsin orada başlasın, o 500 minini çıxartsın, hər hüquqqadan çıxacaq. İmkan verməməlisən. Əgər sən imkan verdin, Qarabağ problemin bir də gələcək. Sən Rövrən Qabdullayev imkan versən ki, dövlət neft şirkətinin başında qalsın, sənin Qarabağ problemi qutaran deyil. Qoymamalsan sən Rövnə Qabdullayevə. Tələb eləməlisən ki, bitirdin, Türkiyə müraciət elə. Və Türk düşmanıdır. Birbaşa Türkiyənin arxadan var, açıq deyirəm, görürsən, qorxmuram. Rövnə Qabdullayev, oğlu, dayısı olan ərazadır. Bunlar Türkiyəni arxadan vuran dinamuslardır. Həbs olunmalıdır. O aparılan müharibəyə də əngəldilər bunlar. Kəmaləddin Heydarov. Kəmaləddin Heydarov Azərbaycan cəmiyyətinin xeyri nədir ki? O, burada neçə nəfər var? İndi erməni də var, erməni çıxdıq, Azərbaycanlılar var. Bir dən Azərbaycanlı barmağını qatlasın desin ki, mənə Kəmaləddin Heydarov xeyir veribdir. Elə xeyri yox, Kəmaləddin Heydarov dədəsindən biyəm külçələrlə qızıl qalır. Bu, gömrükdən uğradığı pullardır, Fövqəladə Hallar Nazirində uğradığı pullardır. Azərbaycan əmlakını, kürüsünü satır.
bunun oğlu. Ha, sən kimsən, ay köpək oğlusan, Azərbaycan dövlətinin kürüsünü satırsan. Xalq yemirsən, niyə yeməlisən? Və bunun yerlərində oturmaq lazımdır. Bunları yenə dedim ki, əsas baskıyı bura verəcək biz. Mən açıq deyirəm ki, bu Qarabağ məsələsi bir gün bitən kimi sabahların bunlarla bağlı danışacağım. Faktlarla, belə boş-boş yox, sənədlərlə. Almaniyada bunların ofisləri var. Almaniyada ofislərinin qabağında mitinglər təşkil edəcəyik. İngiltərədə ofislərinin qabağında mitinglər təşkil edəcəyik. İngiltərədə məhkəməyə yazacaq. Bunların əmlakının gəlir vergisinin, gəlir deklarasiyasının təqdim olunmasından bağlı. Bu ailələrin hamısını xaricdə, bütün oğurladıqları əmlakın hamısını dondurmalıyıq bir yerdə. Tək yox, bir yerdə. İmza atılacaq 700 nəfər, 800 nəfər. Burada nə qədər adam varsa. Təqdim edəcək İngiltərə məhkəməsinə. Buyurun. Falan Rövnəq Abdullayevin aldığı evdə korrupsiya izləri var. Rövnəq Abdullayev ayda rəsmi bu qədər maaş alıb. Oğlu da bu qədər maaş alıb. Dayısı oğlu bu qədər. Qusturacaq onların hamısını. Açıq, təmiz edəmsə. Belə işdən çıxarılması düzdür. Mənim bir xəbərim yoxdur. Mən onun obska göndərilməsini eşitmişəm. Eşitmişəm ki, rəsmilər tərəfindən belə deyiriz ki, ya ki, obska göndərilir. Fuad Suriyadan gələn teröristlər inşallah leş olacaqlarına inşallah. Hara gəlibdir, mən bilmirəm. Suriyadan hara gəlib, nədən gedi söhbəti bilmərim. Qarabağdan danışdım. Elnara Qasımova yazdı ki, Qarabağdan danışdım. Qarabağdan danışdım. Qarabağda ən ümumdə bizim üçün çox vacib olan Martun istiqamətindəki kənd tipli şəhəri almışıq, əldə etmişik. Orada giribdi və ən strateji əhəmiyyətli şəhərdir. Erməni tərəfdə bunu göstərdim dostlarıma. Ermənistan Müdafiə Nazirinin sözçüsü Hovanesyan özü də boynuna aldı. İki dənə böyük bir yeri vermişik dedi biz. Cənub tərəfdə də üstünlük əldə ediblər, belə bir ifadə buraxıbdı. Amma eləməyiblər, biz almışıq. Yerdə qalan bütün cəhbə bölgəsində bütün istiqamətlərdə döyüş davam edir. Əsgəran istiqamətində döyüşlərin getdiyi bildirilir. Xocalıya yaxın yerdə döyüşlərin getdiyi bildirilir. Daha doğrusu orada Xocalıya yaxın yerdə, Xocalının kətlərində atəş səslərinin gəldiyi, bomba partlaması xəbərini yaymışdı ermənilər. Xan kəndində trivoqadır, vazduşun trivoqadır. Şuşada vazduşun trivoqadır. Başqa mövqələrimizdə bugünlərim Zəngilan istiqamətində hücuma keçmək istəyiblər. Bir Su-27 təyyarəsini vurmuşuq. Yəqin sosial şəbəkələrdə görmüşsünüz, Su-27 təyyarəsini vururlar, sonra ermənilər çəkibdir. Pilot paraşutla inir, indi bilməm, bizimkilər tutmadı, istəyirlər onu gedib gətirər, sonra orada lenta kəsir, da bilməm, nə oldu, belə bir şey var. Cəbhənin bütün istiqamətlərində Azərbaycan ordusu əməliyyat şəraitinə nəzarət edir, oxuduğuma deyirəm. Vəzbə özür istəyirəm, vəzbə nəsə olub, efirdən testənək çıxıb, xəbərim yoxdur, indi çalışıram, əlaqə yaradım. Mən efirdəyəm, bir dənə telefonum var, dost, xəbərim yoxdur, bilmədim. Paz yoxdur, on. Arqadaş, bunların xaricdəki evlərini Avropa dövlətləri konfiskasiya etməlidir. Abu Aslan İbn Arif elə deyil, bir dənə görün, nə deyirəm sizə. Vətəndaş cəmiyyəti şikayət verməlidir ki, imza ilə. Deyək ki, işi götürürəm öhdəmə, xaricdə yaşayıram, İngiltərə məhkəməsinə Rövnəq Abdullayevin dayısı oğlu, oğlu və özü ilə bağlı və digər məmurlar, Kəmaləddin Heydərov ilə bağlı şikayət ərizəsi veririk, advokat tuturuq və advokata da şikayət veririk ki, Rövnəq Abdullayevdir, Kəmaləddin Heydərovdur, rəsmi maaşları nazir olaraq bu qədər olubdur, maaşla bu qədər əmlakı əldə edə bilməzlər, oğlanlar da elə. Biz xarş edirik, bunların gəlir deklarasiyası istəyim və vermədikləri halda korrupsiya izini aşkar eləyən zaman bu obyektlərin, bu malların, pulların üstünə həbs qoyasınız. Məhkəmə həbs qoyur,
Elə də olur ki, məhkəmə deyir ki, Azərbaycanda nə qədər maaş almışsan? Aya 5.000, 10.000. Nə qədər yer bu ilə? 120.000. Yeməyən olub, içməyən olub, ailəvi də dolandırmışsan, hə, 120.000-dən sənə nə qala bilərdi? Məsələn, maşın sürürsən, geyinəndə Pierre Cardin geyinirsən, qiyməti 10.000, 15.000. Var o qədər şəkillər var ki, subut olması. Onların anasını ağlatmaqlar. Laf heç nə yeməmsən, 120.000 pul olub. 120.000 hara, sən gəlmişsən 60 milyona burada holding açmışsan. 60 milyon nəyinə almışsan sən? Gəlir vergisini, gəlir deklarasiyasını təqdim et. Azərbaycanda bu 60 milyonun vergisini vermişsən sən bu gəlir əldə edəndə. Bu deməlidir ki, məsələn, maaşını almışam, yaxud filan. Vergisini vermişsən bunun vergisini. Vergi bəyannaməsini ver, güt işlə. Biz də Fuad Ağayev və onun həmkarlarına, Azərbaycan xalqına deyək ki, adam gəlir deklarasiyası təqdim edibdir. Gəlir deklarasiyasını belə olur. Bunların hamısını sındırmaq olar, ancaq birliyimiz olsa. Burada nəzər Qarabağ məsələsində necə bir oldu? Bu məsələdə də bir olsaq, bir-bir. Əgər yox, hələ boş-boşuna danışsa filan kəs, mənim üstümə düşəni mən etməliyəm, sənin üstümə düşəni sən. Hamımız məsələdə bir olanda güc görünür. Yox, tək mənim işimdən getməz. Belə deyim. Sonra yazıb ki, dostu ki, Samir yox, bilinmir, yazır. Niyə sən İngiltərədən tələb edirsən, Azərbaycana tələb etmirsən? Bəli, sən Daxili İşlər Naziri, Baş Prokuror, Kamran Əliyevin gözünün yalağını belə aşmalısan, bağışda məni üzr istəyirəm, ifadəmə görə hamıdan. Və onun gözünün yalağı var, o korrupsiya idarəsinin rəisi işləyirdi Baş Prokurorda. Özü korrupsiyanın elin yekəsidir. Gözünü belə dartırsan, belə hayxırıb tüpürsən onun gözünün yalağına ki, köpək olub inamız. Sən prokuratura orqanlarında bu qədər vaxt işləyirsən, sən bilmirsən, 3 milyardı nəcür aparmaq olar? 3 milyard bir sastav vaqon pul deməkdir, bir sastav. Böyük sastav vaqon var ha. Onun bir dənəsi 3 milyard pul ora yerləşər. Hə, bu telefon zat deyil ki, cibvə qoyub çıxardıb aparasan. Zamirə Hacıyevə nə tərəf var 3 milyard? Niyə bununla bağlı istintak qrupası Londonda gedib iş aparmır və onu geri gətirmək üçün, ekstradis etmək üçün iş görmür? Səbəb? Nə olsun pulda? Azərbaycan pulu da onu Qəddafinin də vaxtında pullar çıxardılıb. Nə bilim, hər prezidentin onun hamısını geri qaytarıblar. Bura lazımdır istək. Götürüb Qabil Məmmədova axtarış verir. Qabil Məmmədov bədvaxt oğlun bir əsirdir, bir Məmməd nəsirdir. Bir nəyi var ki bunun? Baş-aşağı silksən onun cibindən heç bəlkə yazığın bir 50 euro pul çıxmaz. Nədir? Qabil Məmmədov bu oğurları, banditləri aşırı sürətdə tənqid edir, baxır ki, baxan yoxdur. Təhqir edəndə heç olmasa ürəyindən bir tikan çıxır. Sən Qabil Məmmədova cinayət şaşmır, sən aç Rövnaq Abdullayevin oğluna, Rövnaq Abdullayevin dayısı oğluna, İlham Əliyevin adını gətirib Malta işinə soxub, cinayət işinə. Ondan sonra sən Rövnaq Abdullayevə FETÖ ilə əlaqələri var. Azərbaycan dövlətinin, varını dövlətinin, Abbasova milyardlar yığdı qaçdı. Nə bilim, Abid Şərifova cinayətçi qaldır. Ramil Subova cinayətçi qaldır. Ramil Subov Qarabulaq işi bitməyibdir. Hacı Məmmədov gör nə qədər adam qətl etmişdi. Bunun başında duran Ramil Subov idi. Bas bunun qollarına qandalı çəkər. Bu işləri görmək lazımdır. O yetməyəndə o deməkdir ki, bu işlərin içində özü də əldir və yaxud dövlətin içində kimsə bu işlərə ona etmə deyir. Belə cəmiyyət qurulmaz, qardaşım. Belə cəmiyyət uzun çəkməz. Kriminal cəmiyyətdə yaşamaqdansa yaşamamaq yaxşıdır. Yaxşı edir, qardaş, düz edir, söhür. Səni niyə söhmür? Söhüb səni qabir. Bari yaz görün burada, səni söhüb, yox. Niyə söhür ki? Алина Скандарян, где вы были? Кто вы? Без Турции. Скоро, очень скоро не будет вас на карте.
Ален Аскандарян, зачем ты и оскорбляешь, и угрожаешь нас? Прикинь, вот азербайджанцы вам говорят такие слова, что где вы были без России? Кто вы? Без России? Скоро, очень скоро вы не будете, вы не будет, будет вас на карте. Вам приятно будет? Вы оскорбляете целый народ. Слушай, азербайджанцы это турки. Ты путаешь с кем-то. В Первой Карабахской войне, я сейчас тебе объясню, что произошло. Первая Карабахская война просто политики продали друг на другу, продали землю. И Шушу, и Зенгилан, и других всех Карабах, которые вот вы оккупировали, этот оккупированных территорию, вы просто-напросто захватили. И вам сейчас так кажется, что азербайджанская армия не боевоспособна. Вам так кажется. Турки там нету, будьте уверены. Вот я вам откровенно говорю. Если там участвовала бы турецкая армия, война закончилась бы вот где-то 3 недели тому назад. Вы до сих пор не понимаете, вы с кем имеете, с кем вы играете. Турция победила в Ливии. Турция победила в Сирии. Турция победила в Ираке. Карабах для турецкой армии это как одно поселка. Решать с одной поселкой, вот я так думаю. Турки, да, нам Азербайджан помогает по политическому путем, они поддерживают, открыто говорят, они не скрывают. Еще беспилотник, это братский стран, допустим, выпускает, они продали только лицензию. Азербайджан сам собирает. А при чем здесь Турция? Турция что делает? У нас в Азербайджане есть турецкое оружие. Турецкое оружие – это натовское оружие. В Азербайджане есть достаточно свое оружие. Он еще не пользует это оружие. Не пользует. Регулярная армия, регулярный корпус воюет еще, они собирают опыт. Опыт. Воюет армия и получает хороший опыт. Вот через год никто не будет, не смеет с этой армией воевать. Потому что эта армия уже боеспособна. Они знают, как в горах воевать. Они умеют в горах воевать и вот в пустыне воевать и везде. Лала, 36 российский полк, 70 российская дивизия, Подоковская, десантники, вот кто из них воевал. Пусть воюют. Сильных не судиться всегда. Если у вас есть сила, побеждайте. Мы поднимем свой рук, что вот армяне вышли победитель. Вы сейчас, извините за выражение, слабое звено. Армянская армия не сможет воевать. А что вы думаете, сидеть, ржать над погибшим? Это что значит? Кто сидит и ржет над погибшим? Вот в данное время... В принципе, у меня нет такое это самое, поведение, чтобы ржать или же смеяться над погибшим. Погибшим это человек, погиб, умер, все, скончался. Алейхим салам, даже Санкт-Петербург, президент салам, да. Алена Скандарян пишет, ваш народ. Именно вот кто? Народ это 10 миллионов. 10 миллионов же так не делают.
смотрел вот сейчас, подождите, Алина Искандарьевна, наверное, вы слышите меня. Вот зайдите в мой канал, если вам не трудно. Вот стрим посмотрите, вот есть стрим, там 35 тысяч комментариев есть. Вот где-то вот 2-3 недели тому назад вообще была кошмар здесь. Люди писали 30 тысяч комментариев на одну стрим. Зайдите туда, посмотрите, большинство армяне. Посмотрите, какие оскорбительные слова они писали. Адрес азербайджанского народа, адрес турецкого народа. Вы сами посмотрите сперва. Это не один человек писал, это не три человека писал. 15 тысяч армянин писал. 15 тысяч. А потом обсуждаем этот вопрос. Надо всем. Ay Fuat, bu Fuat, Polat Bülbül'ün oğlu niye könüllüye dövüşe çıkmış? Fuat Bülbül'ün oğlu niye könüllüye dövüşe çıkmış? Polat Bülbül oğlu hiç... Da Alena, ya слушаю. Polat Bülbül oğlu... Hiç Moskva'da bilirsiniz de... Tertar hadiselerinde Azerbaycanlılar mənə dedi ki... Moskva'da yaşayan Azerbaycanlılar yığılıb gedib Rusiyadaki pasolstvanın qabağına ki... Miting eləsinlər, dəstək versinlər. Алена Скандарян, я опять-таки не понял, для меня лично это ужасно, я не понимаю, о чем идет речь, о чем ты говоришь. Посолство Ангабана гейдеп, Азербайджан гейдеплар, özü çıxmayıb Азербайджанların qarşısına, gör bu nə qədər bir şərəf adamdır. Səfirlikdə işləyən şəxsi göndərib ki, Azərbaycanlara deyilən ki, təcili buradan geçsinlər, yoxsa amon gəlib bunları da sürüyəcək burada. Fuat səsin zəif gəlir, Seymur Həsənov yazır. Bilmirəm, qardaş, səsim necə gəlir? Mark Merdanov, bildik də qardaş, mən demirəm ki, kimsə təyin edibdi. Mən də sənin sözünü deyirəm. Deyirəm ki, məcbur eləyəcək, o təyin eləyən də bunun qulaqlarını kəssin, tullasın. Mən də sən deyəni, mən dedim sən, yəqin mənim sözlərimi eşitmədi. Hər halda bu tema onun yeri deyildi, Merdan bəy sonra danışaq da temanı qatıb, malı mala qatmayaq. Marif Əzoğlu, bildim Marif bəy, mən göstərmişəm, o erməni elə öz, o ərəb demirsən, soyunmuşdu ki, güvək Siriyalı ərəbdir, onunla şəkilini göstərdim də qardaş. O Ermənistan əskəridir, onu hazırlayıblarmış. Ziya yazır ki, Fuad bəy, bu dövləti kasıblar qoruyur, bu həmişə də belə olubdur. Günah özümüzdədir, Ziya bəy. Günah özümüzdədir, məsələnin çox asan yolunu həll etmək olar. Millət əgər qalxıb, 100 minlər qalxıb, 100 min, burada necə yığılırıq? 100 min də yığılmalıyıq, çıxmalıyıq, demirik ki, deməliyik ki, biz konkret sürətdə tələb edirik ki, məsələn deyirəm, Kəmaləddin Heydərovun oğlu və Kəmaləddin Heydərov çıxıb, sən bizə cavab verməlisən ki, sən bu evləri, eşlərini, niyə Azərbaycanda sən, siz, 1000 dənə, 2000 dənə evə sahib olmalısınız. Bütün Gilan Holding, Zilan Holding, Cilan Holding, nə bilim, Milan Holding, Lan Holding, Ulan Holding. Niyə Kəmaləddin Heydərov sahib olmalısınız? Kimdir, haradan da bu pul bunda? Bir dəfə 100 min çıxıb onun evinin qabağında, onun qulağından tutub, tula qulağı kimi, hələ bu xəstə vaxtında xalqın qəzəbinə tuş gəlsə, sən 100 min çıxsan, heç ora qoşun da töksələr, sənin əlindən Kəmaləddini, Rövnəqi, Ramili, digər məmurlar, o qədər məmur var ki, Abid Şərifovu, Hacıbala Butalıbovu, kimi deyim sənə? Heç kim bizim əlimizdən ala bilməz. Haradan almışsan bu qədər pulu? Bu xalqın puludur, dövlətin puludur, biz bilirik.
Sən nə ixtiyarın var dövlətin pulunu uğramısan? Oradan da çağırırsan baş prokuror, istefa. Dövlətə şərt qoyursan. Tut bunları. Baş prokuror özü qandallanıb qoyulmalıdır içəri köpək oğlum. Sən niyə tutmursan cinayətkarı? Niyə göz yumursan? Bir daha bunu tələb eləsən, qardaş. Bunların hamısı öz-özünə avtomatik yerinə girəcək, oturacaq. Biz eləmirik, sən deyirsən buradan, mən deyirəm buradan, boş-boş söz. Sözə kimdir baxan? Bəli, belədir, düzdür, razıyam, balıq baxışlar verir. Tamam dostum, efiri qapatacağım, gecdir, gecəviz xeyrə qalsın, dincələyin əziz dostlar, abşun, sabahların yeni xəbərlərlə sizlərin qarşısına çıxacağım, efir açacağım. Riyaziyyandan salam, yeni qoşulan dostlar yayınımızı paylaşa bilərsiniz, bəyənə bilərsiniz və dediyim kimi çıxandan sonra Şuşadakı videonu qruplarda paylaşın, xahiş edirəm, dəstək verin bizə. Hə, Aydın Rəhimov oldu, zində əlaqə saxlayacağım ondan. Zəng vururam, oldu. Tamam, gecəmiz xeyrə qalsın, görək bizim dostlarımızın başına nə gəlib. Efirdən sonra dostlarımızla ilgilənək. Allah əmanət olun, Azərbaycan əskərlərinə dua edin. Allah Azərbaycan əskərini qorusun. Yeni xəbərlərlə, yeni qələbə müjdələri ilə sizin qarşınıza gələcəm sabahları. Sağ olun, var olun.